Biz de bu səhər, biz de bu səhər hal əhli olaraq. Teymuru dinləyək. Yox, rica edirəm Teymur bəydən. Denən bizim musiqiçilərimizi elan edək, onları tanıdaq insanlara. Sonra isə son 5 dəqiqəmiz qalır. Son 5 dəqiqədə mən istəyirəm ki, canlı-canlı bitirək. Verişimiz tutarır. Bəli. Nə danışırsınız? Aa, 2 saat. Ola bilməz. Az vaxt deyil. Təşəkkürlərimizi bildirəm musiqiçilərimizə. Mən dəyərli musiqiçi yoldaşlarımıza təşəkkür edirəm. Müdürü bənd ansamblıdır. Ansamblın konsermestri və bədii rəhbəri gözəl tarifatçı Samir Səlimovdur. Elə bu xanımı göstərəcəksiniz. Kamança da bizi müşahidə edir. Pərviz Əliyev, kanonda Nabat xanım, nağarada vəfadar qardaşımız. Nabat xanım. Balaban ifaçısı isə bizim mərhum sənətkarımız Həsən Ağa Sadıqovun qardaşı oldu Şəhramın. Ay nə gözəl, nə gözəl. Usta olmaz, şəhid olmaz. Bu nəsil hamısı bundur. Bəli, bu nəsil balabana ayırdı. Və sintezdə bizi müşahidə edir Gündüz qardaşımız. Hər birinə təşəkkür edirəm. Allah sizi var eləsin. Əziyyət çəkiblər bu günlərimiz. Səs rejissorumuz var. Azərbaycanda musiqiçilərimiz çox dəyərlidirlər. Və elə dünyada da tanınan bizim sənətkarlarımız, musiqiçilərimiz də sırf elə Azərbaycandandırlar. Qürur duyuram hər birinizlə. Qürur duyuram sizinlə, Nazilə xanım. Nə danışırsınız? Bax, bugünkü bu abu havanı iki kəlmə ilə, şeirlə deyin, biz keçək canlı ifalarımıza. Bir ömürlük azadlıqdan məhrumam. Nazilə xanım. Bir ömürlük azadlıqdan məhrumam. Bir ömürlük azadlıqdan məhrumam. Sənin qollarının məhbusuyam mən. Müttəhim kürsüsü günahkarındır. Bir istəkli yarın oğrusuyam mən. Cəza məskənimdir təbiyyət, çəmən. Mənə hökm oxuyan hakimə əhsən. Eşqimin yolunda könüllüyəm mən, könüllü məhbus da varmı görəsən? Deyin köməyimə gəlməsin vəkil, mənim müdafiəm saf vicdanımdır. Əgər azad olsam yar ürəyindən, elə ölümüm də, elə zindanım da, həmin anam da. Təşəkkür edirəm, Teymur Əziz. Var olun, ürəyinizə sağlıq. Sahib İbrahimov, Nazilə Səfərli, bu səhəri bizimlə bərabər açdınız. İnşallah düşərli olaraq hər birinizə. Canlı ifalarla da bitirək. Ustadlarım Canələ Kitarov və Ustadı Əzəm, böyük sənətkarımız çox. Üç dəqiqəm var, üç dəqiqəmiz var, oxuyaq. Hə, oxuyaq. Salamlayıram. Buyur, Teymur. Dilbara, mən səndən ayrı təndə canın eylərəm. Dilbara, mən səndən ayrı təndə canın eylərəm. Malım öküm, təxti tacı xarmanı İstərəm vəslim cəmalım, tanqıram dərdə dəvə. İstərəm vəslim cəmalım, tanqıram dərdə dəvə. Mən səni bimarlayam, öz yadamam. Səni səvr aldılma fəğam, mən bugün səvr eyləsəm, damla fəğam, neylərəm, həcərəyəm. Bizim evdə bu adətdir.